Salam hörmətli abituriyentlər və izləyicilər. Bugün buraxılış imtahanına düşmüş açıq sualların həllinə baxacağıq. Sual 79-da deyilir ki, birinci məhluldan 150 qram, ikinci məhluldan 350 qram qarışdırılıb, üçüncü məhlul alınıb. Biz burada görürük ki, birinci məhlul 20% məhluldur. Birinci məhlulumuz 20% duzdursa, biz bilməliyik ki, məhlulun 80% sudur. Bizə lazım olmasa bunları buraya yazırıq. Niyə yazıram bu 80% sudur? Çünki mən bilirəm, 90% sudursa, demək 10% də bizdə nə olmalıdır? Duz olmalıdır. Bizə, mən bu 80% suyun üçün onun üçün yazdım ki, məhlulumuz ümumilikdə 100% eləməlidir qarşı. 20% dursa 80% sudur. Burada bizə 90% su veribsə, 10%-ın duz olmağını tapmaq üçün biz burada 80% yazdıq. Deməli, nə deyil? 150 qram birinci məhluldan götürülür, 350 qram da ikinci məhluldan. Biz bilirik ki, qarışan məhlullara aid belə bir düsturumuz var. Omega bərabərdir. M1 vurulsun V1, yəni birinci məhlulun kütləsini vurursan birinci məhlulun duzluluq faizinə, üzərinə gəlsin M2 V2, ikinci məhlulun kütləsini duzluluq faizinə vurursan, bölürsən birinci məhlulla ikinci məhlulun ümumi kütlələrinin cəmi. Bərabərdir. Buradan bərabər qoyub hesablayalım. Birinci məhlulumuzun ümumi kütləsi nə qədər götürülüb birinci məhluldan? 150 qram. Olur 150 qram. Vurulsun birinci məhlulumuzun duzluluq faizi 20%dir. Üzərinə gəlirik. İkinci məhlulumuzdan 350 qram götürülüb. 350 qram vururuq. İkinci məhlulumuzun duzluluq faizi 10%dir. Bölürük. M1 üzərinə gəlsin M2-yə. Məhlullarımızın götürülən o məhlulun miqdarına. Yəni 150 üzərinə gəlsin 350. Yuxarıda olduğu kimi yazın. Bu eləyir 3000. 3000 yox, 30.000 eləyir üzrə. Üzərinə gəlinsin. Bu da eləyir. Yox, belə yazmaya daha sadə yazaq. Yuxarıda olduğu kimi saxlayıram. 150 vurulsun 20. Üzərinə gəlinsin. 350 vurulsun 10. Bölünsün, bu da eləyir bizdə 500. Niyə belə yazdım? Onun üçün belə yazdım ki, surət və məxrəcdən bərabər sayda sıfırlar silib hesablamanı daha rahat aparmaq mümkün olsun. Demək, hər tərəfdən 2-dən sıfırlar silirik, ixtisar aparırıq. Yuxarı biz deyilir 30 üzərinə gəlsin 35, yəni 65 bölünsün 5. 65-i də 5-ə bölünür, alınır 13. Deməli, mənim növbəti alınan 3-cü yeni məhlulum ki var, o olacaq bizə 13% məhlul. Yəni, mənim duzum olacaq 13. Bax, bayaq ona görə burada 80 sizin üçün yazmışdım mən. Əgər mənim 13% duzdursa, məcburən 87% nə olmalıdır? Həll edici maddə olmalıdır. Yəni, su veribsə su olmalıdır. Bizdən də Q çıxılsın P-ni soruşur. Yazılan Q çıxılsın P bərabərdir. Burada yazmışıq. Bərabərdir. 87 çıxılsın 13. O deyilir 74. Demək, bizim düzgün cavabımız eləyəcək. Sual 79-da 74.